Xəzər rayonunda yol polisi əməkdaşının xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Oxuaz xəbər verir ki, qəza Mərdəkan qəsəbəsində qeydə alınıb. Rayon ərazisində Bakı Şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Qiyasov Akşin Yaşaroğlu xidmət aparan zaman minik avtomobili onu vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya yerləşdirilib. Hadisə ilə bağlı araşdırma aparılır.